Aldığımız ən son məlumata görə Azərbaycan ordusundan separatçılara qarşı əməliyyat 3 qurğu məhv edildi. Azərbaycan Ağdam və Xocavənd rayonu istiqamətlərində qanunsuz fəaliyyət göstərən erməni hərbi dəstələrinin 3 video müşahidə kamerası sıradan çıxarılıb. Kaliber.az bu barədə öz mənbələrindən məlumat əldə etdiyi açıqlanıb. Hələlik hadisənin digər təfərrüatı barədə informasiya verilmir. Paşinyan sülh gündəliyinin həyata keçirilməsində Azərbaycan cəmiyyətinin dəstəyinə ümid edir. Konkret nöqtəz xəbər verir ki, bir gün əvvəl Almaniyada Cənubi Qafqazda təhlükəsizlik və sabitlik mövzusunda müzakirələr aparılıb. Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycan nümayəndəsinin sualını cavablandırıb. 2018-ci ildə Ermənistanın baş naziri olanda mətbuat konfranslarının birində Ermənistan və Azərbaycandakı sosial şəbəkə istifadəçilərindən bu platformadan nifrət qızışdırmaq üçün istifadə etməmələrini, bir-biri ilə danışmağa və bir-birilərinin mövqeyini başa düşməyə çalışmalarını xahiş etdi. Ancaq mənim təşəbbüsüm uğursuz oldu. Biz müsbət gələcəyə, ümumi regionumuzun gələcəyinə diqqət yetirməliyik. Ermənistan, Gürcüstan və Azərbaycanın çox güclü mədəni oxşarlıqları var və bu bir faktdır. Müsbət cəhətlərə diqqət yetirməliyik. Ola bilsin ki, Ermənistan regional kommunikasiyaların açılmasına daha maraqlıdır və buna görə də Azərbaycan onu ən yüksək qiymətə satmağa çalışır. Biz sülh və əməkdaşlıq üçün müsbət imkanlara diqqət yetirməliyik. Sülh gündəmi mənim məsuliyyətimdir. Mən Azərbaycan ictimaiyyətindən də müəyyən dəstək almaq istərdim, deyə Paşinyan bildirib.